Mətn əsasında hansı sualın cavabını müəyyən etmək olmaz? Qız son məktubu niyə gec tapır? Çünki sonuncu məktub gizli yerdə gizlədilmişdi. Yəni oyuncağın daha iç hissəsində gizlədilmişdi. Sonradan qız o məktubla qarşılaşır. Gəlinciyin içindəki son məktubda nə yazılmışdı? Nə yazıldığı mətnin sonuncu abzasında qeyd olunub burada. Sevdiyin hər şey gec-tez itirəcəksən bu hissə. Yazıçı nə üçün hər gün qızla görüşməyə davam edir? Çünki yazıçı onu sakitləşdirmək üçün gəlinciyini axtarıb tapacağını deyir, amma tapa bilmədiyinə görə və onun adından məktub yazdığını gəlib qıza deyir. Məcbur olur ki, hər gündə bir məktub gətirsin ki, qız sakitləşsin. Parka gələn qızı ailəsindən kim müşayiət edirdi? Bu haqda mətndə məlumat yoxdur. Elə sadəcə biz bilirik ki, o qızla parkda qarşılaşır. Amma ailəsindən kimsə onun yanında var idi, yoxsa yox idi. Bunu biz əminlə deyə bilmirik. Ona görə cavabımız elə bu variant olacaq. Yazıçı qızla harda tanış olur? Cavabımız parkda.